Sonuçta Qarabağ özünüz bildiyiniz kimi 6 il fəaliyyət göstərdi. Bu 6 ildə axırıncı il demək olar ki, axır komanda müxtələşmiş bir heyət topladı. Heyətdə 36 nəfər adam var idi. Futbolçu 30 nəfər futbolçu idi, 6 nəfər də rəhbərdi. Və mən bu Şuşa Qarabağ komandasının adını Şuşa Qarabağ qoyulmağında Ramin müəllim tərəfindən mənə çox köməkli göstərildi. PFL-ın prezidenti. Ancaq bu çox sürmədi. Yəni, qısa bir müddətdə bir il, ancaq biz bir mövsüm Şuşa Qarabağ adı ilə Respublika çempionatının birinci divizyonunda iştirak elədik. Və komandanın adına uyğun, deməli, bəzi işlər görüldü. Yəni ki, onun atributlarıdır, bayrağıdır, vimpirlərdir, komandanın qiymidir. Bunların hamısını, yəni, tək tana mən hamısını təşkil elədim. Ancaq əsuslar olsun ki, klub dağılanda heç kim bu kluba ayan olmadı. Dağılmağını da mən hələ çempionat başlamamış, yəni Ramin Musayeva müraciət elədim. Niyə görə, nə oldu ki, bu Şuşa Qarabağ komandası dağıldı? O mənədir ki, biz maliyyə cəhətdən çətinlik çəkirik. Ona görə də, yəni ki, bu mümkündür. Mən çox qaplara getdim, müraciət elədim. Hətta dövlət səviyyəsində müraciətim oldu. AFFA-nın baş katibi Orxan Məmmədova xahiş elədim, məni qəbul eləsin. Yəni, qəbuluma, xahişimə cavab oldu. Qəbul elədi və konkret, yəni, AFFA-nın pulu olmadığına görə Şuşa Qarabağ komandası biz təmin edə bildik. Ondan sonra mən demək olar ki, Şuşa ziyalılarına müraciət elədim. Ondan sonra Şuşada vuruşan müharibədə iştirak edən bir neçə veteran əskərlərə müraciət elədim. Yəni, hamı bir ağızdan belə şey ola bilməz, biz kömək eləyərik. Hatta şüxsar olsun ki, yəni, bunlar da heç demək üçün komandanın qalmağı üçün heç nə eləyə bilmədilər. Beləliklə, Şuşa Qarabağ komandası Azərbaycan Milli Çempionatından xaric olundu. Ancaq, yəni, yeganə Şuşa Qarabağ komandası gedməli idi. Mən hərdən özümə sual verirəm. Mən özümə sual verirəm. Nə oldu ki, Şuşa Qarabağ komandası ayda 12 min komandaya pul keçirdirdilər. 36 ailə bu 12 min manat pulla maliyyələşdirilirdi. Onun məşq prosesləri, onun maaşı, yəni qırağda olan oyunlara, Respublikanın 7 rayonuna 16-18 nəfər hər oyuna gedəndə, bunların hamısı deməli 12 min manatın içində idi. Mən də yenə də yəni ki, mən ümidimi itirmirəm. İnsan səhv buraxa bilər. O səhvi mən gördüm. Yəni, kim tərəfindən olma o səhv buraxıldı? İnanıram ki, vaxt özü göstərəcək, yəni o adam öz səhvini başa düşəcək və gələn mövsümdən, yəni Şuşa Qarabağ komandası Azərbaycan Milli Çempionatına qaytarılacaq. Yaxşı olardı ki, bütün qurumlar, bütün mətbuat bu işdə mənə dəstək dursun ki, Şuşa Qarabağ komandası lazımsız kiminsə fikri ilə dağıldı. Günləri demək olar ki, 4-5 nəfər səhv eləmirəmsə, yəni ki, artıq Premier Liqada iştirak edirlər. Onların 3-ü Azal komandasındadır. Hətta 4 nəfər hələ Azaldadır. Yəni, ondan başqa 1-ci divizyonda Bakılı klubundadır.
Yəni ki, heç bir uşağı mən yerdə qoymadım, hamısına, yəni hamısını bütün klublara payladım ki, qoyulur uşaqlar öz, necə deyərlər, ustalıqlarını da davam etdirsinlər. Nazım bəy, belə çıxır ki, yəni AFFA, PFL rəhbərliyi bu komandanın lazımsız hesab elədi, ona görə bəli, yəni birinci liqaya buraxılmadı. Bilirsiniz, yəni ki, mən bunu başqa cür adlandıra bilmərəm. Yəni, heç kim o vaxtı o kömək əlini heç kim göstərmədi, uzatmadı bizə. Düzdür, 6 il ərzində yəni ki, AFFA rəhbərliyi bu komandanı maliyyələşdirirdi. Gözləyirdilər ki, Şuşa Qarabağ rəhbərliyindən, icra hakimiyyətindən kimsə bizə dəstək verər və yaxud hansısa bir sponsor əmələ gələr. Amma əşşüklar olsun ki, yəni ki, bizə heç kim yaxın durmadı. Biz öz gücümüzlə, AFFA-nın deməli, bizə maliyyə verdiyi o pulla, hərçənd o pul günləri hansısa bir komandanı yaradmaq üçün, əlbəttə ki, o lazımı qədər də pul deyildi. Yenə də, yəni ki, elə ona görə də minnətdarlığımı bildirdim mən. Gedəndə dedim, çox sağ olun ki, 6 il siz bizə yəni, köməkli elədiniz, amma əfsuslar olsun ki, soyub-soyub quyruğunda mırdal elədi hər şey. Yəni ki, artıq komanda ayaq üstə qalxdı, ayaq üstündə durdu. Artıq komandadan bir neçə il bizdə iştirak edən futbolçulardan dəvət alan oldu. Premier Ligaya gedən oldu. Birinci dəstədə, birinci yerdə gedən Neftçala komandasına iki nəfəri transfer elədi. Yəni, söhbət nədən gedir ki, Axsuva transfer elədi. Yəni, ən qabarcıq komandalara bizim komandadan məsələn, uşaqlar dəvət aldılar. Nəyə görə? Onun ki, iş tamam qurulmuşdu və hətta ki, bu çempionata mənim fikrim elə idi ki, yəni komandanı tam cavanlaşdırmaq, haradasa 99, 98, 97-ci təvəllüdləri yəni komandaya dəvət eləmək və cavan bir, yeni bir komanda yaratmaq fikrim var idi. Çünki nə ilə bağlı idi o da? O da bağlı idi. Axır zamanlar, yəni ki, hörmətli prezidentimiz tərəfindən Şuşanın qayıtması barəsində çox sözlər gəlirdi. Mən də bir sürpriz kimi istəyirdim ki, belə bir komandanı yaradım ki, Allah qoysa Şuşaya gedəndə hazır bir cavan kollektiv, artıq vuruşmağa hazır olan bir kollektivi aparım ora. Yəni bu məqsədlə komandanı tam cavanlaşdırmaq istəyirdim. Ancaq bütün arzularım ürəyimdə qaldı. Əsrlər olsun. Yəni ki, mənim bu illəri 2015-ci il mənim Azərbaycan futboluna 50 il 50 illiyim tamam oldu və bu 50 illiyimdə mənim üçün sürpriz oldu. Yəni işsiz qaldım, komandasız qaldım. Ancaq bugünə kimi hələ heç bir nə AFFA, nə heç kim maraqlanmayıb ki, Respublika Əməkdar Məhsusu Nadir Qasımov hardadır, niyə görə işləmir? Axı, Nadir Qasımov sizə nə edib? Hər bir işimizdə sizin fəal iştirakçılardan olmuşam. Ancaq bu günləri nədən belə bir laqeydsizliyi hələ özüm də anlaya bilmirəm. Şuşanın icra başçısı ilə necə görüşmüşdünüz? Bəli, Şuşa icra hakimiyyətinin başçısı ilə mən görüşə getdim. O, dediyim, o veteranların adı indi yadımdan çıxır, ancaq ləqəbi tankist adlı bir şəxs idi. O, məni onunla görüşdürməyə çalışdı. Və biz özü ilə də görüşə bilmədik, lakin telefon bağlantısı oldu və bu telefon bağlantısında səhv eləməmişim, Bayram müəllim bir mənalı, yəni ki, işimizlə məşğul olun, yəni mənim saat ondan da artıq işlərim var. Mən ona başa düşürəm, yəni ki, bu günləri qaçqın kimi 23 minlə çox əhalisi olan Şuşanın bütün dərdi səri onu inandı. Ancaq biz Şuşanın adını bu günləri az da olsa, yəni qoruyub saxlamaq üçün, yəni Şuşa ölməyib, Şuşa yaşayır, Şuşanın gəncləri üçün yəni bu işi gördük, AFFA ilə birlikdə bu komandanı təşkil elədik. Mənim fikrim, yəni Şuşada Allah qismət eləsin, görək biz onu. Şuşanı alandan sonra yəni onun özünün komandası olsun. Bu fikirlərlə yəni biz bu komandanı yaratdıq. Lakin icra hakimiyyətindən də heç bir dəstək olmadı. Bir mənalı, yəni ki, rədd cavabı aldım. Yəni ki, bizə komanda lazım deyil. Komanda, ancaq mən bir
fikir məni həmişə belə incidir. Yəni, bu günləri dövlətin prezidenti, hörmətli İlham Əliyev, bütün baxmayaraq respublikada olan respublikanın bu günləri ondan qat-qat vacib işləri var. Yəni, Qarabağın hələ özünün bütün dünya arenalarında müdafiə ələməyi, çıxışlar, görüşlər, bunların hamısını onlara baxmayaraq İlham Əliyev bu günləri idmana böyük qayğı göstərir. Mənə elə gəlir ki, hər bir rayonun icra hakimiyyəti ümumiyyətlə bu işdə ona dəstək durmalıdır. Ancaq nədənsə Şuşanın icra hakimiyyəti bir mənalı söhbətində Şuşa komandasından imtina elədi. Yəni, heç fikirləşmədi ki, Şuşa əhalisinin bu günləri nə qədər cavan uşaqları var. Yəni, idman da, onlara da futbol lazımdır. Artıq biz öz, necə deyərlər, azərkeşlərimizi toplamışdıq. Ətrafımızda az da olsa bir 150 nəfər, 200 nəfər hər oyunda gəlir dolağın arasında şüşalar da var idi. Yəni, bir bəzi təbəqə, yəni kimi deyərdim ki, o futbolu sevərlərdən maraqlanırdılar bizi ilə şüşalardan. Ancaq mən bilirəm, yəni onların əlləri heç elə çatmır. Yəni, bu günləri Şuşanın icra hakimiyyəti, ondan sonra futbol sevərlər, futbol nümayəndələri, hansı ki futbolu Azərbaycanda qoruyub saxlamaq istəyən təşkilatlar, heç biri, heç kimə lazım olmadı, heç kim maraqlanmadı ki, niyə görə Şuşa komandası dağıldı. Deməli, axırıncı yerdə gedən komandalar, güclə, balanla, 3 xal, 4 xal, 5 xal toplayan komandalar bu günləri Azərbaycan çempionatında iştirak edir. 5-ci yerdə, 6-cı yerdə gedən komanda Şuşa Qarabağ komandası çempionatı tərk edir. Yəni, əlbəttə ki, bu çox incitdi bizi. İnanıram ki, yenə də gec deyil, yəni ki, Şuşa Qarabağ komandası çempionata qayıda bilər gələn mövsümə. Yəni, mən müraciət edəndə dedik ki, getdiyilən ki, o komandanın çempionatda iştirakı ələməyini, maaşınız adnamısını verəcəm, problem deyil. Mən də çox sevinəcək gəldim Ramin Musayevın yanına. Yəni ki, dedim ki, bəs komanda qalacaq, iştirak edəcək. Mən pul tapmışam. Yəni ki, uşaqların maaşı da veriləcək, oyunlara da gedməyə, bizim rayonlara gedməyə də imkanımız olacaq. Öz, mənə qayıtdı ki, yox, nadir, ondan başqa gərək 300 min bank zəmanəti olmalıdır. Dedim, əşi, bizim əlimizdə elə bir bank var ki, bu günləri mənə 300 min zəmanət versin. Özü ki, mən 300 min zəmanəti niyə görə verməliyəm? Mən Premier Ligaya çıxmaq fikrim yoxdur. Sadəcə, komandanın birinci dəstədə iştirak eləməyin mən istəyirəm. Yəni, komanda iştirak eləsin, tarix yazsın. Ancaq yenə də yəni ki, o öz inatlığını göstərdi. Yəni ki, komandanın, necə deyərlər, zəmanət, bank zəmanəti olmasa, mən komandanı çempionatın oyunlarına bıraxmayacaq. Bax, belə oldu. Bilirsiniz, insan oturub fikirləşəndə, yəni ki, bu günləri dünya idmanına səs salan, dünya idmanında tanınan Azərbaycan, yəni bir belə kasıbdır ki, ayda 12 min manatla Şuşa Qarabağ komandası kimi bir komandanı, qurumu Azərbaycanın milli çempionatından uzaqlaşdırdı. Yəni bu sualı mən bütün respublikaya verə bilərdim. Yəni bu günləri hansısa bir müğənni səs toplamaq üçün xalqına müraciət edir. Milyonlarla səslər verirlər. Həmən o milyonların bir manatı lazım idi. O milyonlar, milyon adamlar hərəsi bir manatdan keçirsəydi, hələ mən bunu hələ belə deyirəm, yəni ki, bu 1 milyon pul edir. O 1 milyona Qarabağı alanacaq bizə belə bəsələyərdik. Ancaq əfsuslar olsun ki, heç kim bunu eləmədi. Yəni ki, heç kim ürək göstərmədi. Yəni mən üzünə kimi ürəyim yanır ki, niyə görə Şuşa Qarabağ kimi komanda milli çempionatdan qırağda qalır. Kim elədi bunu? Allah onun cəzasını verəcək onsuzda. Mümkün deyir bunu belə eləmək. Onun ki, damarlarında qanı axan hər bir kəs üzünlər Şuşa Qarabağ komandası haqqında fikirləşərdir. Ancaq əfsuslar olsun. Görükür ki, bugünləri futbolun başında, qurumunda duran insanlardan kimsə
Şuşa Qarabağı xoşlamır. Mənə elə gəlir. Çünki heç nəsiz verdi Şuşa Qarabağ komandasını. Çempionatdan uzaqlaşdırdı. Konkret kimlər nəzərdə tutursunuz? Yox, söz özü tapacaq onu. Yəni ki, mən konkret büyünləri, onun üçün ki, mən kimi ilə söhbət elədim, hamısı boynundan atdı. Yəni, konkret sözünü mənə deyən bir nəfər oldu, o da Elxan Məmmədov. Yəni, dedi ki, pulumuz yox deyir, saxlamırıq. Yəni, belə. Mən maraqlanıram da, yəni ki, büyünləri, mən bilirəm Avropaya gedib gəlmək nədir. Avropadakı o qaçı insanlar neçəyədir. Yəni ki, hər Afvanın o nə qədər orada xaricə gedib gələn insanlar var, işçilər var. Onların bir dənə gedişinin, gəlişinin, bir gedişinin, gəlişinin orada qalmağının pulu Şuşa Qarabağ komandasının bir aylıq məvatibidir. Ona görə biz komandanı, o boyda komandanı əlimizdən verdik. Amma ermənilər eşitdiyimə görə, yəni, üç komanda saxlayır. Biri Krasnodar vilayətindədir, biri onların özlərindədir, biri də deyirlər, Argentinada Naşa Şuşa belə bir komanda yaranıb. Özü də maliyyəşdirən də onu, yəni ki, onların diasporasıdır. Həm Krasnodarda, Rusiyada, həm də Argentinada. Onlar onların diasporu tərəfindən maliyyəşdirilirlər. Ciddi problemlər, yəni ki, biraz ondan sonra nervlərim çox belə, necə deyim, 50 il, mən dedim ki, 50-liyimi tamam başqa cürə qarşılayarlar, yəni qiymət verərlər. Çünki mən Azərbaycan futbolunda olandan, AFFA yaranandan, birinci gündən AFFA-nın tərkibindəyəm. AFFA-ya həmişə dəstək olmuşam. AFFA-nın işinin mükəmməl getməyində də həmişə özümü, necə deyərlər, qırağa çəkməmişəm. Lazım olanda mübarizəyə qoşulmuşam, lazım olanda dəstək durmuşam. AFFA yeni-yeni hələ addımını atanda mənim AFFA-ya çox kömək eləyirlərim deyib. Allah rəhmət eləsin, birinci bit onda Toğrul Qacib, Peru hələ onda vitsi-prezident idi. O mənə dəfələrlə zəng eləyirdi ki, nadir bir lazımdır, o lazımdır. Yəni ki, mən bunları indi deməkdə özümü yəni, kimsə saymıram. Yəni, söhbət nədən ki, mən qırağda qalmamışam. Ancaq bir günləri artıq AFFA, necə deyərlər, düz yolda deyim və yaxud artıq ayaq üstə qalxıb. Yəni, bir günləri Nadir Qasımovu yaddan çıxarmaq, Nadir Qasımov. Yəni, mənə elə gəlir ki, düzgün qurum işləyəndə, yəni, hər bir şəxsin AFFA-nın inkişafında, AFFA-nın, necə deyərlər, ayaq üstə durmağında əməyi olan hər bir kəs yadda olmalıdır və onu həmişə yadda saxlamalıdırlar. Mənə elə gəlir, yəni ki, mən qurum başçısı olmamışam, ancaq komandalarda, yəni artıq 30 ilə olar ki, mən baş məşqçi istəyirəm, bu da bir qurumdur, yəni bir, necə deyərlər, idarədir. Həmişə idarəçilik eləmişəm və həmişə çalışmışam ki, mən istədiyim kollektivdə mehribançılıq olsun, bir-birinə hörmət olsun, böyükçü olsun, bir ailə kimi bir-birinin tərəfində durmaq olsun. Və belə əfsuslar olsun ki, mən AFFA tərəfindən bunu görmədim. Deməli, Qazaqdır, Tovuzdır, Şəmkirdir, Mingəçevirdir, İmişlidir. Yəni, mən eşitdiyimə görə AFFA tərəfindən bunların hamısına nümayəndəlik göstərilir və onlara yardım göstərilir. Nə oldu, bir dənə şuya yardım olmadı? Yəni, hər tərəfdən eşidəndə bunlar əlbəttə ki, çox təsir eləyirdi mənə və bugünləri mənim səhhətimdə çox böyük dəyişikliklər oldu. Yəni ki, özümü operasiyaya düşdüm, nə bilim, dişlərim töküldü. Bunlar hamısı, yəni nədən oldu hamısı? 4 ayın, 5 ayın içində mən çəkdiyimi heç kimi arzulamıram. Ancaq arzulayardım o adama ki, kim bax bunu qurdu mənim üçün. Və bugünləri məni komandasız qurdu. Şuşanı da futbolsuz qoydular.